Günahlarımdan qorxuram, 81-22 yazıya. Yəni, daha real şeylərdən qorxmaq da, əzizim də. Yəni, cəmatı işdən çıxardılıb, ondan qorxmaq lazım. Və bu, real qorxudur. Doğrudan bir gün gələcək ki, sağın məyə kimi kompüteri qoyub, dur. Get, dur. Mən toy gecəsindən qorxuram, imza sona. Sonra qorxma, ən maraqlısı elə ondan sonra başlayır. Hər dəfə işdən evə gələndə hazır yeməyin olmamağından qorxma. Ay bəxtə və, ay bəxtə. Sonra sən belə şeydən qorx, yəni ki, toy gecəsindən qorxma. Sən ondan qorx ki, bir gün ər gələcək, deyəcək, yemək hanı sənin yeməyin hazır deyil. Sən ondan qorx. Bax, onda toy gecəsi olacaq. Qorxuram ki, günlərin birində. Mənə, səni gözləyirəm, yazılmış bir SMS gələcək. Deyir, yəni, Vagif gəsindir, neyindən qorxursan? Ha, ki, var. Bilən arvat tutar da ondan qorxur. Ya, evlidirsə, hə, qorxmağa səbəb var. Evli deyilsənsə, əzizim, sən gecə gündüz otur, yalvar ki, bir elə SMS gəlsin, səni gözləyirəm.